Üç ölkənin baş nazir müavinlərinin sədirliyi altında Yerevan-Bakı-Moskva işçi qrupu yanvarın 11-də Moskvada 3 ölkə liderinin imzaladığı Qarabağda hərbi əməliyyatların dayandırılması haqda bəyanatın yerinə yetirilməsi üçün yaradıldıqdan aylar sonra Ermənistanın baş nazir müavini əvəzi Mihir Qriqoryan Azərbaycan tərəfi ilə Ermənistanın 6 hərbiçisini öz ərazisində əsir götürdükdən sonra kəsildiyini elan etmişdi. İyunun 20-sində növbədən kənar parlament seçkilərində Nikol Paşinyan qalib gəldikdən sonra bu istiqamətdə yeni addımların atılacağını deyə bilərik. Elə dünən Azərbaycan Respublikasının baş nazirinin müavini Şahin Mustafayev üçtərəfli işçi qrupun Ermənistanda yeni hökumət formalaşdıqdan sonra fəaliyyətini davam etdirəcəyini açıqlaması da bunun göstəricisidir. Üçtərəfli fəaliyyətin bundan sonra hansı istiqamətlərdə ola biləcəyi sualımızı politoloq Nəsimi Məmmədli cavablandırdı. Politoloq bu prosesin yenidən aktivləşəcəyini, hazırki situasiya üçün ən işlək variantın bu üç tərəfli işçi qrupun olduğunu bildirdi. Əslində Ermənistanın 11 yanvar tarixli razılaşmadan çıxması həmin dönem üçün texniki məsələ idi. Çünki seçki ilə bağlı Ermənistan tərəfinin faktik olaraq bu danışıqlarda iştirak etməsi qeyri dərəcədə çətin idi. Ona görə hesab edirəm ki, bu proses yenidən aktivləşəcək. Və əlbəttə Ermənistan, Azərbaycan, Rusiya arasında faktiko olaraq mövcud olan başqa bir format yoxdur. Məhz ən işlək format elə bu sonuncu baş nazir müavinlərinin iştirak etdiyi formatdır. Bunun qarşısında əlbəttə bir neçə məsələlər durur. Xüsusilə də 10 noyabr atəşkəs bəyanatından sonra bilirik ki, onun həm 7-ci, həm də 9-cu bəndlərində müəyyən məsələlər var ki, öz həllini tapmayıb. Bu Dağlıq Qarabağa qaçqınların qayıtması ilə bağlıdır. Məcburi köçkünlərin və qaçqınların qayıtması ilə bağlı bilirsiniz ki, BMT mandatı altında bu məsələnin həyata keçirilməsi məsələsi nəzərdə tutulur. Eyni zamanda kommunikasiyalarla bağlı da 9-cu bənddə müəyyən məsələlər var. Azərbaycanın Naxçıvanla birləşdirən, oradan isə Türkiyəyə keçəcək kommunikasiya xətlərinin və digər daxili kommunikasiya xətlərinin açılması, yenilərinin yaradılması ilə bağlı məsələlər var. Bunlar ətrafında əlbəttə müzakirələrin aparılması məhz bu format çərçivəsində razılaşdırılıbdır. Bundan əlavə mən hesab edirəm ki, sərhədlərin delimitasiyası və demarkasiyası ilə bağlı da müəyyən məsələlər gündəlikdədir. Bu məsələlərdə də təbii ki, üç tərəfli komissiyanın müzakirə etməsi və qərar qəbul etməsi tövsiyə olunubdur. Həmin o bəyanatın müddalarında bu öz əksini tapıbdır. Politoloq yenidən vüsət almış bu prosesi məsələnin həllinə konkret necə təsir edəcəyi ilə bağlı burada əsasən Rusiyanın tutumunun əsas olduğunu bildirdi. Rusiya, biz bilirik ki, Cənubi Qafqazda sabitliyi, Cənubi Qafqazda münaqişələrin həllini arzulamır. Çünki onun mövcudluğu məhz bu məsələlərə bağlıdır. Bu nöqtəyə nəzərdən əngəlləyici, tormuzlayıcı müəyyən fəaliyyətlərdə bulunur. Açıq şəkildə bunu etməsə də qapalı şəkildə edir. Dağlıq Qarabağ ərazisində müəyyən gərginliklər yaratmağa çalışır, yəqin ki, çalışacaq. Orada həm sadə əhalini, həm eyni zamanda silahlı qruplarla bağlı müəyyən fəaliyyətlərinin olması istisna deyil. Amma dediyim kimi, bu məsələ artıq Ermənistanda da yeni hakimiyyətin, daha doğrusu Paşinyan hakimiyyətinin yenidən hakimiyyətdə qalması sülh danışıqlarının danışıqları istiqamətində effektli müzakirələrin olacağı qənaətini deməyə əsas verir.